Cinayətlər Məhkəməsində İmişli rayonun sabiq icra başçısı William Hacıyevin cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Unikal xəbər verir ki, hakim Azər Paşayevin sədri ilə keçirən prosesdə təqsirləndirilən şəxsə hökm oxunulub. Məhkəmənin hökmü ilə William Hacıyev 12 il azadlıqdan məhrum edilib. Sabiq icra başçısı cinayət məcəlləsinin külli miqdarda mənimsəmə və ya israf etmə, vəzifə səlahiyyətlərinə sui-istifadə, rüşvət alma, vəzifə saxtakarlığı və qanunsuz silah sallama maddələrlə ittiham olunur. Həmçinin William Hacıyevin üzərinə həbs qoyulan 5 milyon 344 min manatlıq əmlakı müsadirə edilib. Xatırladaq ki, William Hacıyev Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilən əməliyyatla saxlanılıb.